Russiya Qazaxstana ordu yeridib nisbətən hüquqi görünməkdən ötürür. Bunu pərdələyib kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının ordusu kimi məcbur ediliblər ki, hətta Ermənistan da 70 nəfərlik bir heyət göndərsin. Qırğızstandan 150 nəfər gələcək. Tacikstandan, Belarusdan da müəyyən adamlar olacaq, amma əlbəttə ki, əsas qüvvə Rusiyanın qüvvələridir. Və mən sizə deyim ki, heç bir təminat yoxdur ki, Elan olunduğu kimi həmin bu kontingent 3000 nəfər olacaq. Baxın, Müdafiə Nazirliyi, Rusiya Müdafiə Nazirliyi rəsmi olaraq özü açıqlama verib, deyir ki, 75 böyük yük təyyarəsi sutka ərzində dönə-dönə uçuşlar eliyib silahlı qüvvələri və onların fürsətlarını Almatiyə daşıyır. 75 böyük yük təyyarəsi və dönə-dönə reislər eliyərək özünü hesablayın. Mənə elə gəlir ki, burada da heç kimin imkanı yoxdur ki, həmin o 3000 rəqəmini nəzarət eləsin. Ora daha böyük qüvvələr yerləşdirilir və Rusiya nəyə nail olmaq istəyir? İlk növbədə Qazaxıstandakı prosesin lokallaşdırılmasını istəyir. Çünki Qazaxıstandakı bu proses sosial partlayış olsa da, həm də müəyyən bir milli azadlıq çağlarda var. Məsələn, Rusiya ə, hakimiyyətinə yaxın politoloqların ən böyük iradalarından biri bilirsiz nədir bu etirazlara? Deyirlər ki, küçədə meydanda ancaq qazaq dilində danışırlar etirazçılar. Qazaq dillilərin etirazıdır. Qazaxstanı uzun müddət demək olar ki, başdan ayağa rus dili olub. Qazaqda Qazaxıstanda ümumiyyətlə vaxt var idi ki, qazaqlar milli azlıq idi 80-ci illərdə. Ruslar Qazaxstanda tək ruslar 40%-in üzərində idilər. Rus dillilər əksəriyyət idi, digər xalqların nümayəndələri ilə birlikdə. Amma indi yeni bir millət formalaşıb, xüsusilə cənub bölgələrdə, Almatada. Hə o insanlar qazaq dilində danışırlar. Və həmin o qazaq dillilər meydanlarda hər yerdə aparıcıdılar. Heç bir etirazçı başqa dildə danışmır, rus dilində danışmır və bu Rusiyanı narahat edir. Cünü bu gündə Qazaxstanda 3 milyon yarım rus əhali yaşayır. Vaxt var idi 6 milyon yarım idi. Bu ötən illərdə 3 milyon rus Qazaxstandan köçüb və ona görə də milli tərkib dəyişib. Vaxtilə 40%-in üzərində olan ruslar indi 18%-dirlər. Qazaxstan əhalisinin 18%-dirlər, amma 3 milyon yarım az deyil. Böyük vilayətlər marşı orada əksəriyyət bu gün hələ də ruslardır. Rus dilinə əhali yox, məs ruslardır, etnik olaraq ruslardır. Millionlarla insandan söhbət gedir. Ona görə də Rusiya üçün çox əhəmilidir ki, vəziyyəti sabitləşdirsin və mövcud hökumət onun himayəsində olan, ondan asılı olan, onun dəyiklərini eliyən hökumət möhkəmlənsin. Möhkəmlənsin və terrorçu adı qoyduqları o etirazçıları təhsilah eləsinlər, dağıtsınlar. İndi məlum olur ki, heç çoxsunu həbs etməyə fikirləri yoxdur. Məhv eləməkdən söhbət gedir. Çox ciddi qarşıdurmadan söhbət gedir. Minlərlə insanın hər k tərəfdən yaralanmasından söhbət gedir. Ölümlər haqqında məlumatlar var. 18 nəfər hüquq mühafizə orqanının əməkdaşının, 26 nəfər etirazçılardan öldürülməsi ilə bağlı. Mən bu məlumatları dəqiq saymıram. İnternet yox. Heç bir müstəqil mənbələr təsdiq eləmir. Ona görə də bu məlumatlar doğru deyil, amma doğru olan nədir? 3 minin üzərində adam həbs olunub və minlərlə insan yaralanıb, ölenlərin sayı isə dəqiq bilmirik. Mənə elə gəlir ki, sonda məlum olacaq ki, burada söhbət onlarla yox, yüzlərlə insanın ölümündən gedir. Neçə gündür ki, ağır atışmalar gedir, döyüşlər gedir qarşılıqlı şəkildə. Ona görə də Rusiya ilk növbədə vəziyyəti Tokayev hökumətinin nəzarətinə keçməsini elə əldə etmək istəyir. Birinci məqsəd bax bundan ibarətdir. Oradakı Rusiyayla ittifaqda olan hökumət bərkisin, oturuşsun və ona görə də kömək edirlər bu hökumətə ki, onun nəzarəti bərqərar olsun. Amma açıqla danışırlar ki, biz bu işi elə-belə təmənsiz də görməyəcəyik. Biz bu işi görəciksə, Tokayevi indiki hökuməti orada otuzduracağıqsa, o zaman bizim tələblərimiz olacaq. Bax bunu Kremlə yaxın politoloqlar açıq müzakirələr. Hal-hazırda onların müzakirəsi gedir. Nələrdən gedir təqribən söhbət? Çox açıq deyillər ki, artıq istəyir, kim istəyir deyillər desinlər, buna imperiya desinlər. Artıq imperiya sözünə neqativ baxmırlar. Rusiya keçmiş SSR-yə bənzər bir ittifaq yaratmaq üçün. Artıq Rusiya-Belarus ittifaqı həmin o Rusiyadakı millətçi dairələrə dar gəlir. Onlar açıq deyillər ki, Qazaxstan bu ittifaqə cəlb edilməli. Yəni nüvə olaraq gələcəkdə yarılacaq həmin o yeni ittifaq dövlətinin nüvəsi olmalıdır. Rusiya, Belarus, Qazaxstan və hesab edirlər ki, əslində bütün bu əməliyyatlar Qazaxstan ortaya çıxana qədər gündəmimiz nə idi? Ukrayna. Dünyanın gündəmi. Ukrayna ilə bağlı planlar da ondan ibarətdir ki, Ukraynaya ya müdaxilə ya da bu hibrid müharibə vasitəsilə orada da hakimiyyət dəyişikliyi olsun. Mən məcbur eləsinlər orada da Rusiya ilə hesablaşan bir hökumət otursun və onlar da bu ittifaqa daxil olsunlar və hesab elirlər ki, bundan sonra digər MDB dövlətləri özləri Farağat komandasında olacaqlar, ən azı başçıları və gəlib bu ittifaqa qoşulacaqlar. Narahatçılıqları əsasən daha çox Gürcistanla bağlıdır. Amma mən onların analizlərinə baxıram, çıxışlarını dinləyirəm. Belə məlum olur ki, Uzaqbaşı Gürcistanı bir istisna kimi saxlaya da bilərlər. Amma digər rəylərlə bağlı çox ciddi təhlükədən söhbət gedir. Yərgəlmişəm. Bu bizim taleyimizdir, əziz həvətlər. Bizi də təhdid edirlər. Çox açıq şəkildə, baxın, hökumətə yaxın, hökumətin təbliğatını aparan politoloqlar bizim hər birimizi, keçmiş Sovet respublikalarını qonndarma dövlətlər adlandırırlar. Baxın, qonndarma dövlət epiteti işlədirlər keçmiş Sovet respublikaları ilə bağlı. Və deyirlər ki, sizin hansı perspektivinizdən söhbət gedə bilər? Siz mütləq yenidən olmalısınız Rusiyanın ətrafında. Rusiya yenidən imperiya olmalıdır. Yəni bunu zaman-zaman Rusiyada deyənlər olub. Amma ya müxalifətçi olub belələri, sanki Kommunist Partiyasının sıralarında, LDP-nin Jirnovskinin partiyasında deyiblər bu kimi fikirləri. Amma indi dövləti təmsil edən demək olar ki, Kremlə çox yaxın olan Putinin təbliğat təşviqat işini təşkil edən politoloqlar, mərkəzi televiziyada hər gün toquşolarda çıxış eləyib, hökumətin siyasətini təqdim edən siyasətçilər və siyasətşünaslar bu barədə açıq danışırlar ki, Rusiya MDB məcarını toparlamalıdır, ittifaq dövlət yaratmalıdır və Qazaxıstanda baş verənlərdən sevinirlər ki, biz indi ora girmişik. Biz təmənasız bu işləri görməməliyik. Tokayev başa düşməlidir ki, onun dağılmış hökumətini biz təmənasız yerə bərpa eləmirik. Onun hakimiyyəti bərpa olunursa, bizim də tələblərimizi nəzərə almalıdır. Nəymiş bunların tələbləri? Yenə də həmin o hökumətə yaxın politoloqların söylədiklərinin əsasında sizə bu məlumatları çatdırıram. 1. Tənabelinlər kimi rus dili rəsmi və ikinci dövlət dili statusu qazansın. Bizim bu Qaraqabğda necə ediblər? Qarabağda məcbur ediblər ki, Rusiyanı ikinci rəsmi dil kimi qəbul etdiriblər orada ki, o oyuncaq rejimə. Baxın, dəstixət elni eynidir. Deməli, Qazaxıstanda rus dili rəsmi dil olsun, ikinci dövlət dili olsun. Bunu tələb eləyirlər. Tələb eləyirlər ki, artıq biz oradan öz oyuncaq hökumətimizi qurandan sonra Qazaxıstan Qariblə əlaqələrini kəsməlidir. Bunu biz açıq danışmalıyıq ki, Qazaxıstanda bütün avtoritar rejimlərin kas olan neqativ cəhətlərinin hamısını özündə birləşdirirdi Nazarbayevin hökuməti. Amma bu da var ki, Nazarbayev indirusların acıqla dediyi kimi müəyyən balanslı siyasət aparırdı. Rusiya ilə çox yaxın ittifaqda olmaqla yanaşı, amma Qazaxıstanın üzünü açmışdı Qərb investisiyaları üçün. Bu gün Qazaxıstandakı neft-qaz sənayesinin Mədən sənayesinin, metallurgiyanın Qazaxıstanda çox ciddi sənaye var. 75% həmin qərb ölkələrinin investisiyalarından ibarətdir. Ündə rusların həmin o sözçüləri, həmin o politoloqlar tələb edirlər ki, xarici sərmayədən alınub milliləşdirilməlidir bu. Nümunə kimi də vaxtilə Kadifənin elədiyini misal gətirirlər ki, Tokayev həmin yoluna getməlidir. Qərbin milyardlarla investisiya ilə qurulmuş həmin o neft, qaz şirkətlərini Uran, Dəmir, başqa deməli şirkətləri milliləşdirməlidir. Bunu tələb edirlər. Qərbdən uzaqlaşmalıdır. Çox acıqludurlar ki, Qazaxıstan illər ərzində Qərb universitetlərində çoxlu sayda kadrlar oxudub. Və indi ingilis dili çox geniş yayılıb. Ümumiyyətlə Qazaxıstanda bunu açıq demək lazımdır ki, bütün digər avtoritar rejimlərə nisbətən qismən müəyyən bir Iı, açıqlıq da olub. Və onun nəticəsində Qazaxstanın xüsusilə cənubunda rəsmi dövlət dili qazaq dili, ikinci xarici dil kimi ingilis dilidir, keçilib digər dillər öz mülahizənə görə. Və ingilis dilli bir kontingent formalaşıb. 10 minlərlə, bəlkə də 100 minə yaxın qazaq bu müstəqillik dövründə qərbin qabaqcıl universitetlərində təhsil alıblar. Və yerə gəlmişcən Orta təbəqə də var, məsələn bizimlə müqayisədə. Deməli bu orta təbəqə 22 min GHT var Qazaxıstanda. 22 min. Böyük bir GHT şəbəkəsi var. İngiliscə dilli bir təbəqə var və indi Rusiyanın həmin o politoloqlar tələb edirlər ki, bütün bunların hamısı qapadılmalıdır. Rusiyaya münasibəti neqativ olan hər kəs süzgəcdən keçirilməlidir. Çox açıq şəkildə deyirlər ki, Qazaxıstandan tələb olunmalıdı ki, Türk birliyinə də çıxsın. Onu da tələb eləyirlər. Çox açıq şəkildə deyirlər ki, bəli, biz indi Tokayevin hökmətini qorumaq üçün bura ordu salmışıq, amma fərqindəyik ki, bundan sonra Qazaxıstanda ruslara qarşı münasibət pisləşəcək. Özləri də bunun fərqindədirlər. Və ona görə də bizim burada daimi iştirakımız olmalıdır. Rusların yaşadığı şimal bölgələrində bizim hərbi mövcudluğumuz daimi olmalıdı. Fırsətdən istifadə edib Deməli, şimali Qazaxstanda bazalar yaratmaq istəyirlər. Çox açıq şəkildə deyirlər ki, şimali Qazaxstanda qazaxların azlıqda olduğu, rusların, rus dillilərinin çoxluqda olduğu bölgələrdə, hətta hüquq mühafizə orqanlarının işinə də Rusiya müdaxilə etməlidir, orada onların təhlükəsizlik zolağı yaradılmalıdır. Görün nə qədər çox ciddi planlardan söhbət gedir. Çox açıq şəkildə deyirlər ki, Qazaq ordusunun formalaşması tam bizim nəzarətimiz altında olmalıdır. Hüquq mühafizə orqanlarının formalaşması tam bizim nəzarətimiz altında olmalıdır. Yəni yeni bir imperiyanın bərpasına cəhdlərdən söhbət gedir. Amma bunu edə biləcəklərmi? Əziz həvətlər. Mən bu hadisələrlə bağlı öz Facebook səhifəmdə çox yazılar yazmışam. İlk gündən dönə-dönə yazılar yazmışam. İstəyirəm ki bu hadisələrlə bağlı bizim alternativ fikrimizlə xalqımız tanış olsun. Ona görə də video çıxışlar olmayanda mənim Facebook səhifəmə baxın və oradan xəbər tutun. Mən o yazlarımda qeyd etmişəm. Rusiyanın Qazaxstana indi ordu yeritməsi, hansı ki Rusiyanın müəyyən hakim dairələrində bayram kimi, uğur kimi qeyd olunur ki, biz artıq Qazaxstana ordu yeritmişik. Bu bir pir qələbəsidir. Yəni bu ilk baxışda əldə olunmuş uğur o qədər bahalıya mal olacaq ki, bir gün Rusiyada buna görə peşman olacaqlar. Nələri nəzərdə tuturam mən? Bilirsiniz, Rusiya artıq neçəncici dəfədir ki, taktiki uğur əldə etməkdən ötrüb, strateji maraqlarını təhlükəyə atır. Ukrayna ilə də belə etmişdilər. Ukrayna və Qazaxstan Rusiyadan sonra ən çox rusların yaşadığı, Rusiya ilə ən çox inteqrasiya olunmuş və 2 böyük dövlət idi keçmiş Sovet məkanında. Rusiya normalda strateji olaraq hər şey eləməli idi ki, bu dövlətlərlə dostluğu saxlasın. Həmin ölkələrdəki ruslar həmin ölkələrdə çox rahat yaşaya bilsinlər. Əvvəl-axır demokratiya qovşandandan sonra həmin o 6-7 milyon rus Qazaxistanda, 10 milyondan artıq rus Ukraynada söz sahibi olacaqdılar, rus dilli əhali ilə birlikdə hətta demokratik yolla çox böyük o elitalarda təmsilçilik qazanacaqdılar və o dövlətlər məcburən Rusiya ilə dostluqda qalacaqdılar. Amma baxın nə oldu? Oradan Qırğızı və Donbası qopardıq və böyük slavyan dövlətini Rusiya qarşı qoydular. Belarusdan yenə də çox yaxın Rusiyaya slavyan dövləti Lukaşenko onun yumruğu diktatoru daha bir neçə il qalsın deyə o xalqı da itələdilər. Anti-rus mövqeyinə təhrik elədilər. Hansı ki Belarusda etirazlar başlayanda o meydanlara çıxan 100 minlərlə insan yenə də Rusiyanın müttəfiq görürdü özünə. Amma görürsüzmü? Rejimlər öz qrup maraqlarına görə belə addımlar atırlar. O cümlədən Rusiyada Artıq öz səfərəkəti ilə Belarus xalqının böyük bir hissəsini özünə qarşı qoyub, Ukraynanı ümumiyyətlə rəsmi düşmən eliyib. Cənub Qafqazda o gətirib yerləşdirdiyi hərbi bazalara baxmayın. Üç köklü millətin hamısını özünə qarşı qoyub, indi də Qazaxstanda buna nail olur. 6-7 milyon rusun yaşadığı vaxtilə son dərəcə ruslar üçün əlverişli mühizin olduğu rusların öz evlərində hiss etdikləri kimi hiss etdikləri Qazaxıstanda indi bütün bu hadisələrdən sonra həmin o sadə rus Qazaxıstan vətəndaşları üçün həyat çətinləşməyəcəkmi? Niyə o insanlar bunu düşünmədilər o qərar verənlər? Çətinləşəcək təəssüf ki. Mən o sadə insanların heç vaxt hansı millətdən olaraq olsun korrupsionerlərə, diktatorlara görə əzab çəkməsini istəmirəm. Amma buhabüden bumerang effekti ilə Rusiyanın indi gəlib orada xalqın qovduğu korrupsionerləri hökumətdə oturtdurmağa çalışmağı qazaq xalqında onlara qarşı aqressiya yaradacaq, neqativ münasibət formalaşdıracaq. Və ona görə də mən deyərdim ki, Qazaxstan indi milli azadlıq mübarizəsinə qalxmış olacaq. Nəyə görə mən belə əminliklə deyirəm ki, Qazaxstandan xarici müdaxilə əks effekt verəcək. Çünki mən haradasan bizim 30 il əvvəl yaşadığımızın paralelini görürəm. Bu gün Almatada baş verənlər 20 yanvar 1990-cı ildə Bakıda baş verənlərə çox bənzəyir. O zaman da bizim adımızı terrorçu, narkoman, ekstremist qoymuşdular. Yaddınızdadır mı? Nəyə görə? Biz azadlıq istəyirdik. İndi qazaqlar da deyir ki, mən özümə hökuməti özüm seçərəm. Sənə nə ilə də əxli var? Mən istəmirəm Nazarbayev olsun, onun ailəsi olsun, onun klanı olsun. Həqiqət olsun. İstəyirəm ki özüm seçim. Bunu istəyir. Sənə nə daxlı var? Amma yox, əl çəkmirlər. Və ona görə də istərsə məs Rusiyaya qarşı Qazaxıstanda neqativ münasibət artacaq. Əvəl-axır Rusiya oradan çəkilməli olacaq və Orta Asiyanın üzərində çox böyük ərazisi olan, Rusiyayla 7000 kilometr sərhədli olan böyük bir ərazidə Rusiyayla dost olmayan bir xalq olacaq. Qazaq xalqını oradan kim köçürəcək ki? Qazaq xalqını oradan köçürmək mümkün deyil. Amma bu gün Almatada baş verənlər o insanlara qarşı o atəşin açılması düzdür. Hələlik bu gün bu saata qədər bir maşam həmin o kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı xətti ilə gəlmiş rus əsgər və zabitləri ilə Etiradçıların toquşması olmayıb, onlar da hə çox obyektlərə cəlb olunublar. Amma hər halda onları qıran, onlara güllə atan, onları yerindəcə güllələmək əmri verən bir hökuməti qorumaq üçün gəlib o ordu. Və o insanlar o torpaqların qanuni vətəndaşlarıdır. Hara gedəcəklər ki oradan? Heç yerə getməyəcəklər. Və həmin o 14-15 milyonluq qazaq xalqı artıq bundan sonra Rusiyayla necə dost olacaq ki? Rusiya bunu özünə ailə oldu. Ona görə də hesab elirəm ki, zorla 21-ci əsrdə imperiya qurmaq çox səbirr hərəkətdir. Geri zəkallıqdır, lapaçıq deyirəm bunu. Bilirsiniz, vaxtında imperiyalar qurulan vaxtı başqa təfəkkür tərzi vardır dünyada. İndi isə böyük dövlət güc olmanın yolu artıq zorla xalqları əzməkdən keçmir. Heç kim bunu edə bilməz. Heç kim. Heç gücünə görə dünyada tayı bərabər olmayan Amerika Birləşmiş Ştatları belə bu yolla getmir. Kim gedə bilər? Keç kim gedə bilməz zorla başqa xalqları əsarətdən saxlamaq yolu ilə. Və uğur qazanmaq mümkün deyil. Bu gün uğur qazanmaq üçün iki yol var dünyada. Böyük dövlət olmanın böyük, qeyri-rəsmi də olsa əhatə dairəsinin, olmasının nüfuz dairəsinin olmasının iki yolu var. Ya dəyərlərlə Haqqların qəlbinə fəth eləyəcəksən. Məsələn, Avropa Birliyinin elədik kimi baxın, müqayisəyə baxın. Avropa Birliyi də sıralarını genişləndirir. Amma necə genişləndirir? Bütün şərqi Avropa xalqlarına nə qədər yardımlar eləyiblər? 100 milyardlarla dollarlıq yardım eləyiblər. Həmin Polşiyaya, həmin Rumuniyaya, Macaristanə, Bolqaristana Bütün o Şərqi Avropa xalqlarının inkişafı və Qərbi Avropa inkişaf səviyyəsinə yaxınlaşması üçün 100 milyardlarla, hətta bir yerdə trilyondan artıq yardımlar edilir. İndi bu gün özlərinə yaxın bildikləri Ukraynaya, Gürcistanə, Moldaviya milyardlarla, 10 milyardlarla yardım edilir, full verilir və dəyərlər idarəetmə təklif olunur. Öz mütərəqqi idarəetmələrini təklif edirlər. Amma sən də gəlib təklif eləyirsən. Sən Belarus xalqına Lukaşenko-nu təklif eləyirsən, təklif də elənmirsən, təkid eləyirsən ki, mütləq sən bununla barışmalısan. Cən Ukrayna xalqını cəzalandırırsan ki, nəyə görə sən Yanukovicdən imtina edəmsən? Sən bu gün Qazaq xalqının qovmaq istədiyi Tokayev zorla 30 durursan orda, hansı dəyərlər? Nəyə görə bu xalqlar qəbul etməlidir belə bir diktaturi? İndi 21-ci əsrdə, informasiya əsrində nəyə görə bunu qəbul edəmlər? Qəbul etməyəcəklər. Və ona görə də bu günləri bu zahirən belə bir təəssürat var ki, Rusiya keçmiş hMDB-ni ələ keçirir, güclənir. Yəqin ki, Azərbaycandakı o Rusiya tərəfdarları da sevinirlər ki, bəlkə keçmiş SSRİ-yə bənzər bir imperiya yarandı, biz də gedib imperiyaya xidmət edib rahatca yaşayarıq. Heç dəvini beləmayın, olmayacaq, alınmayacaq. Xalqlar müstəqilliklərindən vaz keçməyəcəklər. Və o cümlədən konkret müzakirə mövzumuz olan Qazaxıstanda da bu günə qədər sosial ədalətsizliklə, avtoritarizmlə mübarizə var idisə, əsas aparıcı məsələ bu idisə, artıq o kollektiv təhrifçilik müqavilə təşkilatının faktiki Rusiyanın Almatıya ordu yeritməsindən sonra orada həm də bir milli azadlıq hərəkatı olacaq. Qazaxstan bəndini keçmək asan olmayacaq və Rusiya öz özünü tələyə saldı. Baxın, necə genişlənəcəksənsə. Ölkənin qərbində böyük qonşu və etnik baxımdan çox yaxın Ukrayna ilə savaş halında. Ölkənin cənubunda 7000 kilometr sərhəddin olan Qazaxstanla savaşa yaxın bir vəziyyətdə, dövlətlə olmasa da xalqla qarşıdurma vəziyyətində Rusiyaya bundan artıq pisliyi necə eləmək olardı? Ona görə də hesab elirəm ki, Rusiyanın planları, hesabları yanlışdı. O böyük planlar bura bilər, amma indi zaman dəyişib. Zamanla hesablamaq lazımdı. Baxın, Yugoslaviya da özünə görə bir imperiya idi Balkanlarda. İndi bütün keçmiş Yugoslaviyada tərkibində olmuş xalqların hamısı müstəqil şəkildə fəaliyyət göstərirlər. Çoxu artıq Avropa Birliyinə inteqrasiya olunub. Serbiyaları tutub saxlaya bilərmi? Ya Türkiyə, vaxtilə böyük Osmanlı imperiyasının tərkibində olmuş ya Ərəb ölkələrini, ya Türk respublikalarını, ya başqa Balkanları, indi qalıb deyə bilərəm ki, bunlar mənim mərazimdir. Oldu, keçdi, bitdi. Imperiya dövrü qutarıb. Bunu başa düşmək lazımdır. Sadə ruslar bunu başa düşür. Və mən sizə indi sonda bu sualın sonu ilə bağlı bir pozitiv məqam da bölüşürəm. Çox maraqlıdır ki, və rus xalqının böyüklüyünü göstərir ki, Qazaxıstana müdaxilə Rusiyanın daxilində ciddi etiraza səbəb olub. Rusiyanın nüfuzlu zialları, bu gün milləti təmsil edən zialları bu müdaxiləyə etiraz edir. Çox açıq şəkildə deyirlər ki, bizim ordumuzun orada o korrupsiya nərələri qorumaq üçün nə işi var? Nəyə görə biz qonşu xalqların aqressiyasını üzərimizə çəkirik? Rusiyada yaşayan xalqların Təmsilçiləri, yəni söhbət azsaylı xalqlardan gedir. Onların birlişdə böyük bir bəyanat yayıldı. Onların hamısı hökumətin Qazaxstana ordu yeritmək siyasətini ciddi şəkildə qınadılar. Mən elə müxalifət demirəm. Rus cəmiyyətində yeni bir təkan yaranı var artıq. Yəni Rusiyada da hər şey belə aydın deyil, belə hamar deyil. Hər şey dövlət idarəetməsinin istədiyi kimi deyil. Rus cəmiyyəti tam da təslim olmuyor tam da indiki imperiya siyasəti ilə barışdırıla bilməyib. Rusiyada böyük ziyanlar var. Böyük mədəni elita var və o insanlar səslərini ucaldınlar və çox paradoksal bir haldır ki, əgər Rusiya hakimiyyəti Qazaxstana ordu yeritməyi, Ukrayna ilə savaşı o imperiya ovqatının güclənməsi üçün istifadə edirdisə və Krimi birləşdirən zaman özlərinə işğal edən zaman bu işləmişdirsə İndi artıq bu siyasət əks effekt verir. Rusiyanın özünün daxilində böyük mübahisələrə səbəb olur. Rusiyanın özünün daxilində bizə yeni imperiyaçılıq lazım deyil. Rus xalqının özünün çox böyük sosial problemləri var. Biz boğazımızdan kəsib ölkələrin işğalına pul yönəltməli deyilik çağırışları gəlir. Rusiyanın sosial problemləri barədə biz danışmışıq. Bircə faktı deyəcəm mən həssə. Rusiya əhalisinin rəsmi statistikaya görə üçdə biri bütün aylıq qazancının 80 faizə qədərini bank kreditlərini ödəməyə yönəldir. Bizim kimi deyil Rusiya. Bizdə o bir tähər yaşamaq söhbətiçi var. Rəsmi işimiz olmasa da illərlə bir tähər Qohum Əqrəbənin, qeyri-rəsmi işlərin sayəsində ki, yaşayırıq. Bilirsiniz ki, Sovet dövründən ruslarda bu yoxa yaxındı. Onların qazancları rəsmidir, maaşdır, pensiyadır, müavinətdir və rəsmi statistikadır bu. Buna görə Rusiyanın Mərkəzi Bankı təlimat verib ki, kim ki, hansı ailələr ki, qazancının 80%-ni kredit ödəməyə yönəldirlər, onlara daha yeni kredit verilməsin, çünki batacaq. Yalnız qazanclarının, maaşlarının, pensiyalarının 20%-nə yaşayırlar. Nə qədər insan? Əhalinin üçdə biri, əhalinin üçdə biri Bütün maaşının 80% kredit ödəməyə yönəldilir. Azərbaycanda yoxdur belə bir statistika. Bilmirəm. Siz yazarsınız, baxarıq görə Azərbaycan da nə qədər insan bu kredit yükünün altındadır. Bu krediti alırsa o biri krediti bağlasın. Rusiyada əhalinin üçdə biri əgər bütün maaşının 20%-nə dolanmaq məcburiyyətindədirsə, Rusiyada əgər hər iki uşaqdan biri yoxsulluq şəraitində böyüyürsə, nəyinə lazımdır axı? Qarabağda gətirib baza qurur, Abxaziyada, Osetyada baza qurur, Tacikistanda baza qurur. İndi Qazaxstana həmin bu 75 rüş təyarıəsi hər gün daşıyır. Bilirsən nə qədər xərç deməkdir bu? Mən hələ Ukraynadakı, Krumdakı, Donbastdakı xərcləri, Suriyadakı xərcləri demirəm. Rusiyanın bu qədər gücü varmı? Belə bir iqtisadiyyatı varmı ki, bu yeni imperiya siyasətini həyata keçirsin? Ona görə də əlbəttə ki, bu siyasət əks effekt verəcək və Rusiya həmin o MDB məkanında yeni SSR yaratmaq kimi avanturist planında uğur qazana bilməyəcək